Burada bence kamanda hareketidir. Bu kamanda görünmese de üst ağıl baş bu işi bütün bu meseleler teşkil eden, organize eden ve nizamlayan bir merkez, bir qərargah işləyir. Ola bilsin ki, qərargah hələlik çok da görünmək istəmir və anlaşılandı nədən görünmək istəmir. Çünki Ermənistanda əhalinin Rusiya və Qərbə də münasibəti bəllidir. Zaten Ermənistan cəmiyyətinin ovqatı bəllidir. Qərbə getmək istəyirlər, amma indi elə vəziyyət yaranıb ki, Rusiya daha aktiv fazada öz işini görür. Kısası yani ben hesap edirəm ki, bu hüquqi məqamları bir formada aşa da bilərlər. Neyse qanunu dəyişə bilərlər, komissiyada neyse edə bilərlər. Ama görəndə ki, artık alınmır o hüquqi mexanizmlər üçün zaman lazım falan, ya da komissiyanı dəyişmək üçün daha ciddi prosedurlar lazım. O halda böyle ihtimalla o bir jest edib başka kimisə. Zaten o bir hərəkət yaradıb da. Hərəkətdən istənilən ixtiyari bir figuru ora qoya bilər. Burada adamlar önemli değil. Önemli olan bak bütövlükdə bu prosesi aparan gücüdür, dövlətdir. Yani o dövlətin konkret o arkasında duran dövlətin yəqin ki onlarla yüzlərlə orada kadrı var. İstənilən biri o keşiş əvəz edə bilər. Keşiş sadəcə olaraq aralıq figurdur, keşid figurdur. Bu dönem üçün belə deyək, müvəqqəti vitrindir. Hara qədər mümkündürsə onunla gedəcəklər. Arada çareler tükeneceksen, yəqin ki yeni figurlar çıkacak. Yeni, ona uygun yeni konfigurasiya meydana gelecek.